Burada yazılar var. Yazılar var. Bakın. Sakit oğlum. Deyəsən Allah yazısı var. Burada adam şəkillidir, elə bil qaçır. Burada da var. Bu nədir? Burada da var adam. Burada da var. Bu ev şəkillidir. Baxın. Bu nədir? Bunu tuta bilmədim. Başa çıxan mənə desin. İhtiyacım var. Sizin məsləhətinizə ehtiyacım var. Bilən bunu mənə oxusun desin. Çıxan ürək. İki dənə kreş şəklində iynə, 20 qəpik və belə şanın üstündə spiçkalar saplan. Belə.